gün həyat və döyüş yolunu işıqlandıracağımız şəhid Gəncə şəhərindən olan cüdo üzrə Azərbaycan çempionu Hüseynov Röyandır. Onun atası 1-ci Qarabağ müharibəsi iştirakçısı olub. O, həmişə Röyana müharibə haqqında məlumatlar verərmiş. Şəhidimiz müharibə zamanı atası ilə telefon danışıqlarında deyirmiş ki, bu dövr əvvəlki dövr deyil, düşmənlərimizi əzə-əzə gedirik. Döyüşlər başlayanda Röyanın hərbi xidməti başa vurub, evə gəlməyinə az qalıbmış. Hətta evdən ona paltarlar göndəriblərmiş. Ancaq sonra müharibə başlayır və Röyan könüllü yazılaraq döyüşlərə qatılır. Müharibənin ağır acısını görən ata oğlunu itirməkdən qorxduğu üçün ağlayır. Röyan isə ona deyir ki, ağlama ata, biz qəhrəman generalımız Polat Həşimovun və bütün şəhidlərimizin qisasını almalıyıq. Tapdaq altında olan torpaqlarımızı geri qaytarmalıyıq. Ata şəhidimizin hər zəngi zamanı ona yalvarır ki, özünü qorusun. Röyan son danışığı zamanı atasından halallıq istəyir. O qədər qayğıkeş biriymiş ki, döyüşdə ulu-ulu öz ailəsini düşünür və atasından xahiş edir ki, Gəncəni atəşə tuturlar, anamı və bacılarımı Bakıya apar ki, qorxmasınlar. Az yaşına baxmayaraq Röyan bir qəhrəmanlıq tarixi yazdı. Allah sənin və bütün şəhidlərimizin ruhunu şad eləsin. Hüseynov Röyan ölümündən sonra Müzəffər Ali Başkomandan İlham Əliyevin sərəncamı ilə cəsur döyüşçü Füzulinin azad olunmasına görə, Xocavəndin azad olunmasına görə və vətən uğrunda medalları ilə təltif olunub. Mən Hüseynov Süphan İsmailoğlu, Hüseynov Röyanın atasıyam, şəhid Hüseynov Röyanın atasıyam. Mən həmişə şəhidlərimizlə fəxr eləmişəm, fəxr eləyirəm, qeyrətli olanlarımız idi. Allah qazilərimizə can sağlığı versin. Mən oğlum çox igid, qəhrəman oğlu olub, qorxmaz oğlu olub, özü idmançı olub. Azərbaycan üzərə birinci yerə çıxıb, cidoda. Mərdliklə, igidliklə döyüşüb, hər zaman mənlə danışırdı, deyirdi, hatta yaxşıdır. O at çəymirdi, deyirdi, məsələn, bir gün qonşu torpaq atladıq, bir gün filan yer atladıq. Deyirdi, qarışqanı yaxlayıb gedirək, at demirdi. Yəni, ermənilərə yaxlayıb getdiyini qarışqa deyirdi, əzif gedirək deyir. O vaxtı mən 92-dən 96-ya müharibədə olmuşam. Çox əziyyət çəkmişək, neçə illərlə belə. Ancaq mənim oğlum bana telefonda dedi ki, sizin devriniz başqa şey idi. Biz almışıq torpaqlar bizdədir. Allah şəhidlərimizə rəhmət eləsin. Mənim oğlum çox sadə olan idi. Kiminsə dalaşmazdı, dalaşdığında da tez barışmağı bacarırdı. Kiminsə çölünü qırırsa, qaydıqın çölünü almağı da bacarırdı. Çox mehriban uşaq olub, həmişə hərəkətləri, xatirələr mənimdədir. Hətta mən hərləndiyim yerlərdə onu görürəm. Hətta yerlər olub, hər yerdə biz qoyub. Röyan mənə zəng elədi ki, ata, biz bıraxılıb gəlirək, mənim paltarım təxris olunda qrajdan paltar göndərirlər. Mən göndərdim ona paltarı, soru qatdım ona, dedi ki, ata, mən gələ sormalım.
dedim özün könüllüm ben ne bildim makı yağırlar. Bizde vardı öyle bir şey. Dedi yok. Diyeceğim sonra telefon sohbeti de öyle. Sonra ben WhatsApp'la yığdı. Dedi ki ben böyle böyle. Biz generalimizin kanını alacağız. Rahmet, Allah rahmet eylesin. Polat Eşmov, Azerbaycan'ın fəxridir. Dedi ki, biz kanını alacağız. Koymarız kardeşlerimiz. Ayın 25'i idi. Dedi ki, biz hazırlaşmışız. İrəliləyəcək. Çox yalvardım ona. Dedi ki, artıq geçdim. Sonra bana zəng elədi ki, falan yerdi biz 4 tane rayon almışıq, 5 tane asta kəndlərin adını sanırdı. Mən həmişə yalvarırdım. Elə bil, sümüyüm sandırdı. Hatta onlar bir dövüşə giriblər. 3 saat mahsirədə qalıblar. Mənə şəkilini attılar, dedilər, bizə kömək lazımdır. Mən deyim, mən sizə necə kömək eləyim? Zəng elədim, götürmədilər, zəng elədim. Yazdı ki, sonra bizə kontrol vurmaq lazımdır. Mən elə bildim, bu qoruqdur. Bu nəsə erməni faşistləri həmişə bir neçələrini anlatmışdı. Mən gəldim evə, dedim, belə bir şey var. Sonra özüm fikirləşdim ki, yaxşı mənim oğlumu şəkil bunlar da haradadır. Mən onları kontrol göndərdim. Onlar 3 saatdan sonra uşağın şəkilini bir də mənə göndərdilər ki, yazdılar. Hatta ki, bir çıxdıq döyüşdən. Yaxşı oldu. Başqa devlətin adını çəkmək olar. Başqa. Bizdə döyüşənlər. Onlarla döyüşüb, onlar mənlə yazışır. Mən onlarla danışdım. Dedi ki, yaxşı olacaq. Doqquzu günü mənə zəng gəlmədi. Hər gündə o mühasirə düşəndən sonra mən ağlayırdım, yalvardım. Dedi ki, mənə kişi ağlamaz. Deyirdim də, sən deyirsən bu döyüşdə olubsan, bu hisslər bir. Dedim, bilirəm deyin, mən ağlayıram. Dedi, heç vaxt ağlama. Yaxşıyaq, bizim vəziyyətimiz yaxşı. Mən 8-ci günü məndən bəlkə bir saat danışdı, evlə, bacılarla. Məndən sonra onlarla danışır. 8-ci günü mənə dedi ki, ata, səndən bir dənə halallıq istəyirəm. Mən ağladım. Yenə həmə şəkin mənə dedi ki, kişiyə çabaq ağlamaz. Bir də o mənə dedi ki, mənim Füzulidə borcum var. Xahiş edirəm, özüm qayıtsam, özüm verəcəm, qayıtmasam, onu sən verərsən. Sağ olsunlar, minnətdarım onlara. Mən hətta getdim də, o pulu təfkil edədim, ağladılar, deyirlər, elə olurlar. Doqquzu günü zəngini gözlədim, zəng eləmədim, mən zəng elədim, bağlı, telefon bağlı. Saat 4-ə qədər ona zəng eləmişəm. Sonra 5-ə işləmiş idi,
tanımadan bir nömrə zəng elədim ha. Məndən qabaq mənim bacanağıma zəng eləyib. Ona zəng eləyiblər ki, Söyün Frensi nəyinizdir? Deyib, MCM nəydi? Deyib, belə-belə. Rüyan şəhid olub. Deyib, atası bilirmi? Deyib, atasına zəng elədik, səhət çatmadı. Mən yox, götürmədi atası. Mən telefonu qoymuşdum zəriyyatqağa. Magazində idim. Uşaqlar dedi ki, telefona zəng gəlir. Səhərcəndə gördüm, iki səhər zəng gəlir. Bir də bacanağım zəng eləyib mənə. Mən dedim ki, birinci bunlardan qabaq oranı yığdım ki, görüm, tanımam nümrə kimdir, uşaqım mənə zəng eləyib. Sümüyüm satmışdı onda. Nəsə, deyirdim, nəsə bir xəbər çıxacaq. Belə özüm pis eləyirdim. Mən zəng elədim, götürdü, dedi ki, siz kimsiniz? Dedim, sizdən zəng gəlir mənə. Dedi, Hüseyin Ufrayan nəyinizdir? Dedim, oğlum. Mən dedi ki, Hüseyin Ufrayan bəs yaralanıb. Mən xaric dilədim, dedim, olar mı onunla danışam? Dedi, yox, mən onun yanında döyüləm. Mən qıraqdayam, filan yerə Füzuliyə gəlin. Mən telefonu götürdüm, bununla danışandan sonra hətta özümü itirdim də belə. Mən yerində dedim, kaş qılçası, qolu olmasın, bizə nəfəs olsun. Gördüm ki, bacanaq başının yanımda dayandı ki, Əsuban, gəl-gədək. Dedim, mən nə olub, hara? Dedim, röyən yaralanıb. Biz getdik, yolda bərk sürürdüm, dedim. Biraz asla sürür, ladar yol. Dedik ki, zərəl yoxdur. Biz getdik, Bərdan postuna çatanda postuna bərk girdik. Polislər töküldü, ona qədər başını çıxartdı ki, şəhidimiz var, qaş deyəndə. Dedim, mənə dalışacaq. Dedi, postdan keçməkdən ötər elə dedim. Bir də mənə zəng gəldi oradan ki, haradasanız, dedim, Ağcabədiyə çatırdıq. Dedim, Ağcabədiyə çatıraq. Dedi, biraz tez gəlin. Bunlar mənə 3 səfə zəng elədi. Mən onda elə bildim ki, yaralıdır. Dedim, yəqin yaralıdır, qan zatı itirməsin, dedim, məni çağırırlar. Çatdım, oraya çatanda bunlar bıraxmadılar, mən keçdim. Qolumu apardılar, arxam moruq tərəfə apardılar. Mən orada bir neçə şəhidlərimizi gördüm. Allah hamısının yerini cənnət eləsin. Mən orada özümü itirdim. Evlat itkisi çox, çox ağır itkidir. Rüyan idmançı olmaq istəyirdi. Bir də mənə dedi, atamın əskəri qutarıb gələndə sən Qurban nivəs ala bilərsən, amma mən dedim candan başla. Hətta yerini diləmişdim o. Çün o gələndə mən başının açarını verə bilim ona. Qismət olmadı ona. Könüllü getdi. Mən çox yalvardım, dedi ki, gecdi dayıca. Mən gedəcəm. 7 nəfər könüllü, 7-si də yazılıb gediblər. Mən bildiyim 2 nəfər Abbasov Möhlət var.
Taşkasan rayonu. Bir de uyandı. İkisi şehit olur. Sonunda danışığım bana halallık istedim benimle. Bir de Füzül'de dedi borcum var. Bir de hemşe bana deyirdi, iki bacısı var, bir de mamasıydı dedi ki, uşaqlara yaxşı bak. Hatta o telefonda bana dedi ki, uşaqları götür bakı yapar, qorxmasınlar. Ben dedim, sen döyüşün qabağında, biz burada niye qorxaq? Dedi, uşaqlar qorxmasın. Gəncə atmaqlarına görə də deyil ki, çoxum atırlar. Varsa onda 4-5 dənə atmışlar. Şəhid ailələrinə can sağlığı, bütün şəhidlərimizin yerləri cənnət olsun. Onların atalarına, analarına səbir diləyirəm. Qazilərimizə can sağlığı, ömür uzunluğu. Allah olan canına can sağlığı. Musayev Zöhrab Cəmiloğlu şəhid Hüseyin Ofluyanın həm əmsi, həm kirvəsi, həm o mənim yanımda, uşaqlıqdan mənim yanımda keçib onun günlərin hamısı. Onun 3 yaşından mən saxlamışam. Anası ruh xəstə olub. Körpə vaxtlarla biz yoldaşımla elə həm onun özünə, həm o iki bazılarına çox əzət çəkmişəm ki, halallı olsun. Yəni o mənim balamdır. O körpə yaşlarından hara gedirsə mənlə gəlirdi. Onun 5 yaşında dil asılıb. O vaxt o mənə deyirdi ki, toya çağırmışdılar. Mən Moskva şəhərindən tədə gəlmişdim. Gələndə toya çağırmışdılar. Mənim maşıma gəlin maşını. Dedim ki, səni də aparacağam toya. Mənlə gedərsəm. O hər zaman danışa bilmirdi. Ancaq hirslə əlini, iki əlinə belə başına döyürdü də deyirdi ki, ay Allah da Allah, görəm mənim bu dilim asılacaq. Deyirdim ki, səbri asılacaq. Onu götürdüm buradan, dedi ki, mən əlimə kostüm almağa getmişdim. Mənə dedi ki, əlinlə başa saldı ki, bu kostümünü alsam mən də səndən gedəcəm. Mən bir gün axşama kimi onun nazından fırlanıb, şəhərdə onun üçün kostüm axtarmışam. Onu aldım, tapdım, hemen rəhdə, öz kostüm, rəhdə kostüm şalvar aldım, toya apardım. Getdi toya. Toy momentində ona demişdim ki, əgər toyda oynamasam, bir də səni toya aparmayacağım. Getdi, həmən toyda onun dil açıldı. O birinci dil açılanda o 5 yaşında onun dil açıldı. Fırovna 5 yaşında 5 gün qalmışdı. Əm sözü deyib, əmi. Ondan sonra başladıq, yavaş yavaş uşaqdı, böyüdü, məktəbə getdi. O heç atasına bəlkə də o sirrini demirdi, mənim yərfi yanıma dedi ki, əmi.
Zöhrə mən, mənə bu şey lazımdır, belə idi. Mən o uşaq köhbəlikdən onunla, öz oğlumu onu seçməmişəm. Yəni, mən elə, o uşaq elə bir uşaq idi ki, yerlə yerlə qarışqanı xətən dəymir. Yəni, gəldi, böyüdü, məktəbi qutardı, dedim ki, belə bir gəldi, gedək, instituta gedək, dedi, yox, mən əsgəriyə getməliyəm. Öz hərbi xidmətimi dedi, gedib başa vurmalıyam. Mən gedib kişi kimi sulucu beynə, torpa, əsgəri xidmət çəkməliyəm. Mən torpa Azərbaycan vətəndaşıyam deyim. Mən gedib əsgəri xidmətimi başa vurmalıyam. Nəsə bu vaxt gəldi, bunu yola saldıq. Getdi Füzuli zonasına. Birinci gedəndə Ağzabədiyə düşdü. Ağzabədiyə düşəndə heç atası Rasiyadaydı. Mənə zəng elədi ki, sabah mənim Prisiyaqam. Prisiyaqadan bir gün qabaq zəng elədi, getdim yanına. Getdim, məşə Prisiyaqasılar qəbul elədi. Sonra əsgəri xidmət davam etdirdikcə, yəni yavaş-yavaş elə bir uşaq idi şirin, ölüsü dost qazanan. O heç öz takipçilərini oturtdurmazdı. Həmişə özündən yüksək təbəqədə, böyük yaşlarını oturtdurardı. Gəldi bir gün, vaxt gəldi ki, əsgərdə nəsə bu Suruc bacı və əsgəri xidmətini başa çatdıran vaxtına az qalmışdı. Rədəsə bir gün mənə zəng elədi ki, dedi mən Şəmkirdəyəm. Dedim, qadan hanım, Şəmkirdə nədirsə, mən də başa düşmürəm ki, bu günlü sayır. 57 gün qalmış bunu buraxılmağına. Sonra bir gün dedi, Gədəbəydəyəm, 21 günü qalmışdı. Hər gündə saat 8-10 dəqiqə qalmış, səhər-səhər, tezdəndən zəhv vurardı. Mənim vəziyyətim yaxşıdır, nərahat olmuyor. Xalamda da deyim, nərahat olmasın, mən hər şeyim yaxşıdır. Sizdə nə var, nə yox, nə tərbən deyim, bizdə qardaşlarım yaxşıdır. Müharibə bu 44 gündür, müharibə başlayan vaxtı. Dedi ki, mən zəhv vurdu, dedi ki, mən qonşunun torpağındayım, o qəhti sir verməz. Dedi, qonşunun torpağındayım. Dedim, reyalım bana, qardaşını alım, qurban deymişəm, sağ salamat gəl. Dedi, mən özüm də dedi, qurban deymişəm. Onda bildim ki, bu uşaq müharibədədir. Ona kim bilmirdik. Bir gün ayın 8-i, 9-a keçən gün, 8-i zəhv vurmalı. Səhər-səhər, yox, 8 zəhv vurdu, 9 zəhv vurmalı səhər-səhər. 9 saat 5-ə 15 dəqiqə qalmışdı, bir də gördüm, mənə kimsə bir komandir zəng elədi ki, Hüseyin Öfrəyanın komandiridir, Hüseyin Öfrəyan şəhid olub. Deyəndə deyirəm, atasına deyibsəmi, dedi, yox. Dedim ona, demə, denən yaralanıb. Mən gəldim. Buradan nəsə çıxdım maşından, buradan getdim mağazindən onu, atasını götürdüm, oradan yoldaşımı götürdüm, buradan 1 saat 45 dəqiqə Füzuliyə getdim. Getdim, gördüm ki, balamız şəhid olub. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Onların yeri cənnətlikdir. Onlar bir dəqiqə bizim, nə tərdiyimiz, biz onunla fəxr edirik. Bizim o bir dəqiqə hər adama qismət öyrəşəyik. Allah onların hamısına rəhmət eləsin. Qazilərimizə Allah şəfa versin. Əsgərlərimizə Allah qorusun. Cənab prezidentimizə Allah saxlasın. Sağ olun.